Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Xəbər verdiyimiz kimi, keçən il iyulun 2-sinə keçən gecə Bakının Nizami rayonunda yerləşən Altın Saray Şadlıq evində məşhur tamada Laçın musiqi ansamblının rəhbəri Natiq Dağlaroğlu bıçaqlanması hadisəsindən söz açıb. Bu barədə sənətçi qonaq olduğu günaydın Azərbaycan səhər şousunda danışıb. Natiq başına gələn bıçaqlanması olayını belə nəql edib, çox böyük zövqlə o toya getdim. Məclis bitdi, ev sahibi gedib pulu saydılar. Foyədə dayanmışdım, Laçın ansamblının üzvləri, musiqiçilər də yanımda idilər. Onlar arasında mənə verilən pulu böldüm və yaxınlaşdım terminala qalan pulu ödəyəm. Bu anda 17 yaşlı bir gənc oğlan, ofisiant qabağıma çıxıb söylədi ki, "Əm, bu uşağın pulunu niyə vermirsən?" Mən də o ofisiantlardan birinə pul vermişəm, başqasına da verməliydim. Onun mənə ədəyə müraciət etməsi toxundu və xoşuma gəlmədi. Ona sual verdim ki, kimə ədəyirsən? Cavabında gənc mənə sənə deyirəm söylədi, mən də ona söylədim ki, əsəni böyüdən atandır. Sonra zaldan 3 nəfər qarşıma çıxdı, elə bildim ki, onlar kababçılardı. Onlar mənə sual verdilər ki, bu ofisiant oğlanla niyə elə danışırsan? Cavab verdim ki, o, mənim oğlum yaşımdadır. Dedilər ki, o oğlana heç nə deyə bilməzsən. Söylədim ki, bəs biz Lerikə toy məclisinə gedirik və oğlum arxada durub məni gözləyir. Oğlum onların mənə dediyi sözləri eşitdi və bu sözləri götürmədi. Dava düşdü. Mən oğlum Məhəmmədi qorudum. Arxamda baş verənlərdən xəbərim olmadı. Allah heç kimə etibarsız dost qismət eləməsin. Musiqiçilər hansılara ki, çörək verərim hadisəni görüb haray qoparmadılar. Musiqiçilər heç biri yaxına belə gəlmədilər. Qorxularından özlərini az qala pilləkəndən atırmışlar. Onlar kürəyimə 4 bıçaq zərbəsi vurdular, çöndüm gördüm ki, oğlumun ağ köynəyi qandır. Sən demə mənim əlim öz qanıma dəyib, mən də o əllə oğluma toxunmuşam, elə bu anda qorxdum ayağım əsdi. Onun köynəyinin yaxasını tez çırdım gördüm ki, yaralanmayıb. Məhəmməd bildirdi ki, ata heç nə yoxdur. Söylədim ki, ata qurban gedək, Allaha and olsun ki, yaralandığımdan məlumatım belə olmayıb. Birdən restorandan çalışan qadın xidmətçilərdən biri söylədi ki, sizin şalvarınız bulaşıb. Üzümü arxama çevirib gördüm ki, döşəmənin hər yeri qandır. Oğlum qeyd etdi ki, qorxman təcili tibbi yardım gəldi. Onlara söylədim ki, övladlarım cavandır, toylarının olmasını gözləyirəm, qoymayın ki, mən öləm. Ondan sonra nələrin baş verdiyindən xəbərim belə olmadı. Proqramın aparıcısı Xoşqədəm Hidayət qızının sizi bıçaqlayan şəxsi bağışladınız? Sualına Natiq Dağlaroğlunun cavab reaksiya belə olub, 9 gün xəstəxananın reanimasiya şöbəsində yatdım. Mənə 4 bıçaq zərbəsi vuran şəxsləri bağışladım. Hərçənd bildirdilər ki, mən güya adam tutturmuşam. Həmin o musiqiçi dostları bugün də yanımda işləyirlər. Ancaq onlara mənim yanımda bir kəlmə söz desələr, mən ölümə gedərəm. Əlavə edək ki, musiqiçiyə 2 bıçaq zərbəsi endirən 1987-ci il təvəllüdlü Məmməd Hüseynov Cinayət Məcəlləsinin qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə təqsirli bilinib. Məhkəmədə Məmməd Hüseynov törətdiyi əməli etiraf edib. O bildirib ki, Natiq Dağlaroğlu ilə yanaşı, oğlu da Məmmədin üzərinə gəlib. O, hadisənin həmin an baş verdiyini qeyd edib, həmçinin o əlavə edib ki, bıçaqlanmadan sonra qaçıb və xəstəxanaya aparılan Natiq Dağlaroğlunu taparaq ona şikayətçi olmaması üçün 9000 manat verib. Ancaq Natiq Dağlaroğlu pulu alsa da şikayətini geri götürməyib.